Fransa Daxili İşlər Nazirliyinin statistika xidməti ksenofobiya və ya din əleyhinə cinayətlərə dair hesabatını dərc edib. 2023-cü ili əhatə edən hesabatda 15 min irqçilik, ksenofobiya və din əleyhinə cinayətlər qeydə alınıb. Bunlardan 8500-ü yüksək və orta səviyyəli cinayətlər kateqoriyasına aiddir. 6400-ü isə yalnız cərimə ilə nəticələnib. Bütün bunlar 2022-ci illə müqayisədə 32% artım deməkdir.